oxşadı. Sizin yarattığınız, sizin çektiğiniz, ortaya koyduğunuz bu güzel rəsm əsərlərini birlikdə sizinlə tamaşa etmək, onlara baxıb zövq almaqdan çox şadım. Sizlərin hamınızı salamlayıram. Bilirsiniz ki, may ayında Xətai Sənət Mərkəzi ilə Azərbaycan Dövlət Rəsm Qələliyyəsinin birgə təşkilatçılığı ilə deməli, bu müsabiqə elan olunmuşdu və bu elan olandan sonra bizə təqdim olunan əsərlərin sayı, kəmiyyəti, onların keyfiyyəti həqiqətən də bizi sevindirir. Ona görə ki, kifayət qədər çox sayda insanlar bura toplaşırdı. Siz təsəvvür edin, 450-dən çox uşaq yeniyetmə bu tədbirə qatılmaq istəmişdi. Öz əsərlərini internet üzərindən onların fotosunu bizə göndərmişdi. Və müsiflər heyəti tərəfindən təbii ki, bu qədər çox işi, 800-900 işi onların arasında seçmək, qiymətləndirmək də bir qədər çətinlik təşkil edir. Ona görə müsiflər heyəti, biz düşündük ki, müsiflər heyəti buna baxmalıdır, profesional rəssamlar baxmalıdır, sənətşünaslar baxmalıdır, belə də olubdur. Və onların arasından indi 140 müəllifdir, 140 deməli, uşaqlar var və onların deməli, biz əsərlərini bu sərgidə nümayiş etdiririk. Uşaqların rəsm əsərlərinə baxarkən, tamaşa edərkən, mənim yay tətilimi onların təsəvvüründə necə keçdiyini görmək istəyərkən, həqiqətən də görürük ki, burada dolğun bir məzmun var. Bizim uşaqlarımızın düşüncə tərzi, istifadə elədikləri rənglərin ümumi koloriti, bizim uşaqları düşündürən mövzular, onların həyata, ətraflarında baş verən hadisələrə münasibəti nəzürdür. Bu sərgi eyni zamanda bunu görməyə imkan verir ki, bizim belə deyək ki, o gənclərimizin, gələcəyin vətəndaşlarının, bugünkü uşaqların düşüncəsi hansı səviyyədədir, onlar dünyaya hansı rənglərlə baxırlar, dünyanı hansı rəngdə görürlər. Və bizi sevindirir ki, onlara həmişə niçbin əhval ruhiyyədə baxırlar, niçbin rənglərlə baxırlar, dünyaya açıq gözlə baxırlar və yaxşı düşünürlər, düzgün düşünürlər. Bu mənədə mən siz valideynlərə də öz təşəkkürümü bildirirəm ki, siz həqiqətən də öz uşaqlarınızı doğru, düzgün istiqamətdə tərbiyə edirsiniz, onları yönləndirirsiniz, onlara yaxşı təhsil verməyə çalışırsınız. Bilirəm ki, bu uşaqların çoxu hansısa tədris müəssisələrində, hansısa tədris deyək ki, rəsm dərnəklərində, kurslarda iştirak edirlər. Paralel olaraq bir neçə kurslara gedən uşaqlar var. Onlar məktəbdə oxumaqla bərabər şahmatla məşğul olurlar, idmanla məşğul olurlar, nə bilim, gimnastika ilə məşğul olurlar, eyni zamanda rəsm çəkməklə, rəqslə məşğul olurlar. Bu, onların ümumilikdə sağlam inkişafı üçün bir stimul yaradır, şərait yaradır, imkan yaradır. Belə də olmalıdır. Bizim gənciliyimiz hər tərəfdə yetişməlidir. Onlar bir vətəndaş kimi öz məsuliyyətlərini dərk etməlidirlər. Bizim xalqımızın tarixi keçmişindən bugünə gələn böyük bir ənənənin, böyük bir millətin davamçıları olduqlarını hiss etməlidirlər. Öz köklərini bilməlidirlər, öz köklərinə bağlı olmalıdırlar və bu onları gələcəkdə kifayət qədər güclü edəcəkdir. Və bu sizin əsərlərinizdə bəzən deyirlər ki, rəssamın əsəri onun əl işi deyil. Bu çox doğru, düzgün ifadədir. Bu onun intellektinin, bu onun beyninin, bu onun düşüncəsinin deyək ki, təsvir müstəvisinə yansımış bir halıdır. Ona görə bugünkü deyək ki, fərqləndirilən balaca rəssamlar əlbəttə ki, fəxr eləmələdirlər ki, onlar belə bir müsabiqədən keçirlər və onların işləri və bu sərcidən tamaşaçıların üzərinə üzünü açıq edilmələdir. Amma eyni zamanda da o hansıların yəni nümunələrini, yaradıcılıq nümunələrini biz buraya gətirə bilməmişik, onlar da bunların məyus olmamalıdırlar. Çünki davam edir, onların qarşısında yeni üfüqlər var və bu üfüqlər açıqdır. Onlar gedib orada yenidən özlərini sınaya bilərlər, daha da çox çalışa bilərlər. Və bu sərgilərdə iştirak etmək onlardan, deyək ki, böyük rəssamların, balaca rəssamlardan nə gözlədiyini göstərir. Onlar dərk edirlər ki, onların hansı istiqamətdə hazırladıqları, hansı istiqamətdə çəkdikləri əsərlər, hansı kompozisiyalar daha çox maraq cəlb edir, profesionalların diqqətini cəlb edir. Onun gibi bir istiqamətdə də həm hesab edirəm ki, o
tədris məsələlərində məşğul olan o rəsim müəllimləri, dərnək rəhbərləri də düşünməlidir, valideynlər də düşünməlidir və bizim Xətai Sənət Mərkəzi ilə birlikdə gələcəkdə də belə layihələrimiz, bu tip layihələrimiz olacaq. Davam edəcəkdir. Mən sizləri bu əhəmli tədbirlərdə aktiv şəkildə fəal sürətdə qoşulmağa dəvət edirəm. Bura gəldiyinizə görə hər birinizə minnətdaram. Bizə etimad göstərdiyinizə görə hər birinizə minnətdaram. Bu tədbir eyni zamanda Mədəniyyət və Turizm Nazirliyinin dəstəyi ilə keçirilir, təşkilatı dəstəyi ilə keçirilir və Mədəniyyət və Turizm Nazirliyinin rəhbərliyi də bu tədbirləri bizim uşaqların gözəl əl işlərinin, gözəl deyil işlərinin ortaya qoyulmasından xüsusi minnətdarlığını və marağını sizə çatdırır. Mən sizin hamınızı bir daha gəldiyinizə görə, diqqətinizə görə təşəkkür edirəm. İndi də sözü Azərbaycan Respublikasının əməkdar incə sənət qalını tanınmış sənətçünə Ziyadxan Əliyevə verir. Buyurun. Əziz valideynlər, əziz rəsmə bəşkarları, düşünürəm ki, bugün sizə sənət bayramını bəxş etdiyinə görə ilk növbədə Xətai Sənət Mərkəzinə və Azərbaycan Dövlət Rəsm İdarəsinin rəhbərliyinə təşəkkürümüzü bildirməliyik. Qabaqlar rəsm çəkən bir əsər yaradan yaradıcı İstər yaşlı olsun, istəyir gənc olsun, istəyir məktəbli olsun. Onlar həmişə düşünürlər ki, bu əsərləri biz harada göstərəcəyik və yaxud da göstərə biləcəyik. Ancaq çox yaxşı haldır ki, müstəqil illərində, xüsusilə də son illərdə Xətai Sənət Mərkəzinin təşəbbüsü ilə, Azərbaycan Dövlət Rəsm İdarəsinin iştirakı ilə, Azərbaycan Mədəniyyət və Turizm Nazirliyinin dəstəyi ilə bu məkanda tez-tez uşaq yaradılığı sərgiləri təşkil olunur. Və düşünürüm ki, bugünkü sərgi də həmin tədbirlərdən biridir. Qarım əlimi dediyi kimi bu tədbirlərin davamı olacaq. Allah qoysa yeni rəfəsində siz yeni layihənin təqdimatını bu məkanda görə biləcəksiniz. Və əsərlərə, sizin keçdiyiniz rəsimlərə baxanda həqiqətən də bizim gənc yaradıcıların geniş təxəyyülə malik olduqlarını görürük. Rəssam üçün əsas məqsəd o təxəyyülün nəhayətsizliyidir. Belə təxəyyül nəhayətsizliyi də uşaqlarda daha çox olur, daha geniş olur. Çünki adam yaşlaşdıqca müəyyən çərçivəyə düşür, müəyyən müəllim təsiri ilə, müəyyən ətraf təsiri ilə bir qədər özünün sərbəstliyini itirir. Bu uşaq rəsimlərinin gözəlliyi ondadır ki, burada uşaqlar çox sərbəstlər. Məsələn, biz siz gələcəkdə də öz yaradığınızda bu müstəqilliyi, sərbəstliyi qoruyub saxlaya bilərsiniz və inanıram ki, sizin aranızda, Azərbaycan rəssamların gələcək mənəvi yükünü daşıya biləcəyi uşaqlar yetirəcəklər. Hamını təbrik edirəm, hamı da onlar alacaqlar. Təşəkkür edirəm Ziyadxan müəllim. İndi Təhsil Nazirliyinin Uşaq Gənclər İnkişaf Mərkəzinin rəhbəri xanım Kəmələ Cəfərzadəni təqdim edirəm. Buyurun. Axşamınız xeyir olsun hər birinizin. İlk növbədə buradakı balaca balaları təbrik etmək istəyirəm. Bəlkə kimsə birinci dəfədir iştirak edir, bəlkə kimsə dəfələrlə də qatılır. Arzum budur ki, burada bu günlərim yığıldığımız və gördüyümüz belə gözəl rəsimlərlə bir çox sərgilərdə iştirak edəsiniz, gözəl balalar. Və çox istərdim ki, məktəbdə müəyyən fənləriniz var. Onlardan biri də təsviri incəsənətdir. Təsviri incəsənəti öyrənməklə siz öz zövqünüzü, estetik görünüşünüzü, ümumiyyətlə təsvir haqqında, incəsənətimiz haqqında müəyyən biliklərə malik olursunuz. Və çox istərdim ki, bu fənnə də üstünlüyü yetirəsiniz. Xətai Sənət Mərkəzinə də çox təşəkkür edirəm ki, belə bir təşəbbüslə çıxış edir və sizləri belə müsabiqələrə cəlb edir. Məktəb rəhbərliyinə də çox istərdim ki, belə müsabiqələrdə uşaqlar üçün müəyyən şərait yaratsınlar, iştirak etsinlər. İndi yəqin ki, hər biriniz burada bir çox sözlər deyildi, çox gözləyirsiniz ki, indi nə olacaq, indi nə olacaq və əlbəttə ki, uğurlar arzulayıram hər birinizə gələcəkdə. Bəlkə bilmək olmaz kimlərsə burada gələcəyin ən gözəl rəssamlarından biri yetişir. Biz onu da müəyyən etmək istəyirik və hər birinizə təşəkkür edirik. Çox sağ olun. Nəsələm Cəmələ xanım. Burada Zahid müəllim bugün Xətai Sənət Mərkəzinin rəhbəri biraz təvəzzükarlıq edir, istəyir ki,
onun əvəzində bu danışmaq işini biz yerinə yetirək. Ona da mən bu tədbiri həqiqətən bütün ağırlığını özlərinə götürdüyünə görə, bu tədbiri təşkil elədiyinə görə, bu sərgi salonu və bu balaca gözəl insanların üzünə açıq elan elədiyinə görə Zahid müəllimə, Əvəzova, yəni bu Xətai Sənət Mərkəzinin rəhbərliyinə və bütün onlar burada əziyyəti çəkən əməkdaşlarına təşəkkürümü bildirmək istəyirəm huzurlarınızda. Hesab edirəm ki, indi dəvətnamələri, diplomları. İndi diplomlar var, biz o diplomları sizə təqdim edirəm. Ağırlı Ayxan. Baba Yeva Adil. Gəlin Bahşəliyevə Nicam.